Every Friday, the Aliyev family go through the same routine. Hər cümə günü İntiqam Əliyevin ailəsi ona həbsxanada baş çəkməyə hazırlıq görür. Onların atası 5 aydır ki, həbs altında saxlanılır. It's not easy to see him there. His health is deteriorating. Onu orada görmək ağırdır. Onun səhhəti hər dəqiqə pisləşir. Yuxusu qaçıb. Yuxusuzluqdan, güclü baş ağrılarından əziyyət çəkir. İntiqam Əliyev nüfuzlu hüquq müdafiəçisidir. O, yüzlərlə işi Avropa İnsan Haqları Məhkəməsinə təqdim edib. Azərbaycan hökumətini açıq tənqid edən bu şəxs ötən ay vergidən yayınmaqda ittiham olunub. Avqust ayında həbs edildikdən sonra İntiqam Əliyevin bu binadakı ofisi, xarici sponsorlar tərəfindən maliyyələşdirilən digər çoxsaylı qeyri-hökumət təşkilatları kimi bağlanılıb. Son bir neçə ay ərzində onlarla qəhətlər, demokrat fəallar, jurnalistlər, hakimiyyət tənqidçiləri hökumətin təzyiqinə məruz qalıb. Yerli rəsmilər onları satqın adlandırır. Amerika tərəfindən maliyyələşdirilən Azadlıq Radiosu belə hədəflərdən biridir. Radionun aparıcı araşdırmaçı jurnalisti Xədicə İsmailova həbs edilib. Onun həmkarlarının sözlərinə görə hökumət onu susturmaq istəyir. Yenə də azad sözü deyən, öz haqqını tələb edən, sizin haqqınızı tələb edən insanlar həbs olunacaq. Since this interview, the authorities have shut down Radio Liberty. Bu müsahibədən sonra rəsmilər Azadlıq Radiosunu bağlayıb. Əməkdaşlar ifadə vermək üçün aparılıb. Bugün Azərbaycanda yalnız hakim elitanı dəstəkləyənlər sərbəst toplaşa bilir. Bu yaxınlarda minlərlə adam milli lider Heydər Əliyevin vəfatının il dönümündə onun məzarını ziyarət etmişdi. Onun sülaləsi davam edir. Prezident İlham Əliyev Heydər Əliyevin varisidir. Neft firavanlığından qürurlanan hökumət xaricdən dəstəklənən tənqidçilərin sabitliyə təhlükə yaratdığını qeyd edir. Çox zaman insan haqları məsələsi siyasiləşdirilir və müəyyən siyasi məqsədlər üçün istifadə edilir. Təəssüf ki, bəzi hallarda insan haqları bəhanəsi ilə müəyyən dairələr Azərbaycanın daxili işlərinə də qarışmağa cəhd edir. İntiqam Əliyev və ailəsi bu həbsxanada baş çəkib. Onlar deyir ki, intiqam xarici aləmə bu fikri çatdırmaq istəyir ki, Azərbaycanda bugün insan haqlarının müdafiəsi cinayətdir. Reyhan Dimitri, BBC News, Baku.